Salam, mən Vüqar İmanov. Salamatı Budurun növbəti buraxışında hamınızı salamlayıram. Bugünkü mövzumuz valideyn iclası haqqında olacaq. Əgər müəllimə övladınızdan şikayətsidirsə, vaxt itirmədən məktəbə getməli, məsələni aydınlaşdırdıqdan sonra övladınızla fərdi söhbət etməlisiniz. Vüqar, Turalın müəlliməsi zəng eləmişdi. Deyir topla vurub pəncərənin şüşəsini qırıb. Sonra da topu vurub sinif yoldaşının üzünə. Topla hər yerikdə bir dənə futbol oynayamır gözüm önüm. Vüqar, Turalın müəllimi zəng eləmişdi. Deyir Tural yaxşı oxumur. Belə getsə 3-dən 4-ə keçə bilməyəcək. Az bu uşaq 82-nin 16-da 3-dən 4-ə keçmir. Vüqar, müəllimə deyir Tural ev tapşırıqlarını eləmir. Az bizim evimiz var, onu idi mamangildə qalıq. Heç maraqlanmırsan uşaqla. Gündəlikdə bütün qiymətləri 2-dir. Eybi yox, mən elə bayaqlar iş yerində bütün qiymətləri 2 olan müdirdən iti sözünü eşidib gəlmişəm. Bu uşaqda nəsə var, müdir olacaq. Müəllimə zəng eləmişdi. Deyir Tural qızın bantikini qaçırıb. Valla 30 il əvvəl mən mamamın bantikini qaçışdım. Yenə kimi peşmanam. Özü bədbəxt eləmə. O gün də bədən tərbiyəsi dərsindən 2 alıb. Az uşaq neynəsin? Biz yediyimiz yeməklə elə uşaq güzbə ilə gəlib çatır məktəbə. Qaçsa ölərik. Müəllimə zəng eləmişdi. Deyir Tural hərbi hazırlıqdan 2 alıb. Valla sən hərbidə nətər 2 alırsan? Hə, bütün gün nəslimizdə müharibədir də. Bax öyrən də. Kimyanı da oxumur. O gün müəllimə deyib ki, Mendeleyevin cədvəlindəki elementləri say. Gözünü döyüb. Hə, bana səhər-səhər beynimizi xarab eləmirlər, qışqırmırlar küçədə dəmir, mis, alüminium. Heç olmasa onları deyərdin də. Vüqar, Turalın müəlliməsi çağırıb. Deyir sabah məktəbə getməlisən. Hə, yenə nə hoqqa vermirsən. Yüce bu ay 5-ci dəfə deyil məni çağırırlar. Özüm oxuyanda heç bu qədər getməmişəm məktəbə. Müəlliməsi deyir Tural riyaziyyatı pis oxuyur. Valla o riyaziyyatı niyə öyrənmirsən? Kasıb adamıq biz. Ömrün günü ilə hesablamaqla keçəcək. Vüqar, Turalın müəlliməsi məktəbə çağırır. Deyir dərslərini yaxşı oxumur. Eybi yox, mən sabah gəlib maraqlanaram. Uşaqlarda belə periodlar olur. Övladınızın məktəbdə davranışı və dərslərdə iştirakı ilə bağlı fikir mübadiləsi aparmaq üçün mütəmadi olaraq valideyn iclaslarına qoşulmalısınız. Vüqar bəy, sizin uşaq çox aqressivdir. Məktəbdə bütün hamı ilə dalaşır. Nəsə bir travması varsa, deyin bilim. Heç bir travmadan zaten söhbət gedə bilməz. Elə dünən də qaynım ağzına gələn danışdı, yeni sözü dedi. Götüm 7-ci mərtəbədən tulladım aşağı. Sizin oğlunuz 2-ci dərsdən sonra çıxır evə gedir. Bizim nəslin götürümü yaxşıdır xanım. Uşaq tez oxuyur. Obsu uşaqlar ləng oxuyur. Siz obsu uşaqların valideynlərlə danışın. Vüqar bəy, keçən dəfə uşaq məktəbə gəlib deyir ki, atam anamı döyür. Axı belə şeylər uşağın psixologiyasına çox pis təsir eləyir. Bax görsən, mamasının heç gəlib o çaynıqı başıma çırpmağına heç gör gəlib danışır. Dayısına oxşamış. Sizin övladınız evdə nə olursa gəlir məktəbdə danışır. Mənim hər şeydən xəbərim var. Delə hər şey bilsəsə mənə vuran nəyə çağırsın? Sizin övladınız imtahandan cəmi 4 bal toplayıb. Deməli, baba var yenə interir, heç eləsən. Bürük gedək atlıqdan olsa 4 xandan keçir də porno. Düzü səni, başım gedib. Ha, necə? O gün də jurnalı götürüb, öz-özünə 5 yazıb. Əla. Görürsən, insan öz-özünə qiymət verməyi bacarmalıdır da. Bu yeni nəsil mənim xoşuma gəlir də. Sizin uşağınız bütün dərslərdən 2 alır. Bu barədə bir ölçü götürmək lazımdır. Ölçü götürməliyəm. Götürüm də. 1, 2, 3. Sizin övladınız dərslərdə elə söyüşlər söyür ki, heç mən o sözlərin mənasını belə bilmirəm. Nətər yəni bilmirsiniz? Bəs bu uşaq kimdən öyrənsin? Siz nətər müəlliməsiniz? Sizin oğlunuz ekskursiya üçün yığılan bütün pulları götürüb xərcləyib. Sizi şad xəbər olasınız. Tural balamız da həyatında ilk yenisini elədi. Deyirəm axı 3 gündə evdə ət yeyirik. O gün də sinif yoldaşı Ayxana deyir ki, mənim atam sənin atanı döyər. Düz deyir, ağzını da cıraram. Vüqar bəy, sizin övladınız heç bir dərsin yaxşı oxumur. Bu aralar işlərimlə əlaqədar başım biraz qarışıq idi. Amma bundan sonra diqqətli olacağam. Siz əgər sinif rəhbərisinizsə, şagirdlərin davranışları və dərslər haqqında bütün məlumatları valideynlərə vaxtında məlumat verməlisiniz. Mən başa düşmürəm, bu salyarkadan başına 40 manatdan niyə yığırsınız ki? Qardaşım, mən elə bir ki, maşınım dizeldir. Bütün günü Məhəmməddən işə gəlib gedirəm, çatdırmıram. Bizim uşaq necə oxuyur? Valla qardaş, bir ay dərsə gəlib getmirəm, yalan deyərəm. Bizim uşaq necədir? Əla, super, zehni əladır. O gün elə mənə 4 dənə oyun dedi, 4 də gəldi öz bölüm. İstəyirəm məktəbdə dəyişəm, uşağım burada zəif oxuyur. Ay xanım, uşağınızı bir ayda 4 dəfə məktəb dəyişmişsiniz. Başını yarısı uşağınızın sinif yoldaşıdır. Siz uşaq necə dərs keçirsiniz? Mən soruşdum, heç 4 dənə şair adı bilir. O qızıl dörtlük dağıldı, Rəşad, Pərviz, Orxan, Vüqar. Şair olar idi. Sizə bizim uşaqdan nəsə çıxar?
Vallahi sizin nəsil elə bir nəsildir ki, sizdən hər şey çıxar. Vəkil də çıxar, alkaş da çıxar. Bizim uşaq nə oldu orada burada danışır. Utanıram da sizdən soruşum olar. Sən nəsə deyib? Xanım, belə deyim də, sizin qaynananıza 3 dəfə sıçan zəhəri verib öldürməyə cəhd eləməyinizdən tutmuş, getdiyiniz falçılara kimi bilirəm. İstəyirəm uşaq vəkil olsun. Sizcə vəkil olar ondan? Vallahi vəkili bilmirəm, amma yaxşı uza duran ola bilər. O gün üzümə durdu ki, mən dərsi bilirəm, siz məni çaşdırdınız. Niyə mənim uşağım arxa partada oturur, qabaqda otursun? Ay xanım, manatlıq taksidə öyle bu. Arxa yoxsa qabaq. Sinif otağıdır bu. Müəllim Turalın gündəliyinə baxdım, qiymətləri aşağıdır. Sizcə səbəb nədir? Əlbəttə ki, bu cür problemlər olur. İclasımızın məqsədi də odur ki, biz bu gündən əllə verək bu problemləri aradan qaldıraq. Bu gün də bu qədər dostlar. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Hansı mövzuya toxunmamı istəyirsinizsə şərh bölümündə qeyd edin. Sağ olun, salamat qalın.